merkezinde görüşmüşüz, seher merkezinde görüşmüşüz. Bir şehir mehdi konaklar gelip, değerli kıymetli konaklar gelip. Merkezinde görüşmüşüz, verilişe hürmetli konaklar gelir, değerli kıymetli konaklar gelir. Bəsləsinlər, sənətə böyük tövhələr bəsləsinlər, sənəti bir yana qoyaq desinlər, əsas şəxsiyyətli qonaqlar gəlib, əsas şəxsiyyətli qonaqlar gəlib, şəhürmətli qonaqlar gəlib, verli şəhürmətli qonaqlar gəlib. Qət eləyib gəlmişik uzaq yolu, salamlar vardır sizə qucaq dolu, gözəl ansambl inci ansamblı, var olsun bu inci ansamblı, gözəl müşayətli qonaqlar gəlib, gözəl müşayətli qonaqlar gəlib. Səhər səhər bu səhər mərkəzində verilişə hörmətli qonaqlar gəlib, dəyərli qiymətli qonaqlar gəlib. Siz bu ömrü qəm xanayla, biz də varıq Xəzərdə həm xanayla, Afaq xanımı qeyd elə meyxanayla, məkan sahibin qeyd et meyxanayla. Desünlər diqqətli qonaqlar gəlib, desünlər diqqətli qonaqlar gəlib, verilişə hörmətli qonaqlar gəlib. Onu belə də görür görənlər, turalından sevincini bölənlər, bizim Afaq xanımı çoxdur sevənlər, kəlamı hikmətli qonaqlar gəlib, kəlamı hikmətli qonaqlar gəlib. Səhər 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 mərkəzində verilişə hörmətli qonaqlar gəlib, dəyərli qiymətli qonaqlar gəlib. Afaq xanımı da istəyirlər, Turalı da hər verilişdə səsləyirlər, Afaq bizim məkana gəlir deyirlər, Bahar təravətli qonaqlar gəlib, Bahar təravətli qonaqlar gəlib, Verilişə hörmətli qonaqlar gəlib, Hörmətli izzətli qonaqlar gəlib. Düz danışan üçün keçərəm canımdan, düz danışan üçün keçərəm canımdan, başa salaram uzaq getmə yanımdan, bilmədiyi öyrən Afaq xanımdan, nitqi bəlağətli qonaqlar gəlib, nitqi bəlağətli qonaqlar gəlib, verilişə hörmətli qonaqlar gəlib, dəyərli qiymətli qonaqlar gəlib. Afaq xanım dəyərlidir gözümdə, mən onu qeyd eyləmişəm sözümdə, mən onu qeyd eyləmişəm sözümdə.
eyləmişəm sözündə Lazım olar öyrədərəm özümdə Elmi səxavətli ağamlar gəlib Feyni səxavətli qonaqlar gəlib Verilişə hürmətli qonaqlar gəlib Verilişə hürmətli qonaqlar gəlib Necir çıxım mən akşinin qəstinə Sözüm nə tez toxunub onun çəstinə Adam hücum çəkməz xanımın üstünə Deyər qəbahətli qonaqlar gəlib Deyər qəbahətli qonaqlar gəlib Verilişə hörmətli qonaqlar gəlib Dəyərli qiymətli qonaqlar gəlib Afaq xanıma həmişə vermişəm dəyər Kişi olan qadına göstərməz sünər Afaq xanım nədir bu səhər səhər Yaman şikayətli qonaqlar gəlib Yaman şikayətli qonaqlar gəlib Verilişə hörmətli qonaqlar gəlib Sənətinə diqqətli qonaqlar gəlib Belə deməyə bu necə cəsarət eləyir Asif də o dəqiqə müşayət eləyir Axı de kim kimdən şikayət eləyir De axı kim kimdən şikayət eləyir Məylən ədavətli qonaqlar gəlib Demək ədavətli qonaqlar gəlib Məncə nəzakətli qonaqlar gəlib Məncə nəzakətli qonaqlar gəlib Nami gözün qarışdırdın arami Vurma inan ürəyimizə yarami Qara məni basmamış basım qarami Əcəb fərasətli qonaqlar gəlib Əcəb fərasətli qonaqlar gəlib Verilişə hörmətli qonaqlar gəlib Sənətinə diqqətli qonaqlar gəlib Vay, vay, vay Sənət sənin işləyibdi iliyivə Elimli danış heyran olum biliyivə Deyəsən musiqi də düşdü sümüyüvə Rəqsə məharətli qonaqlar gəlib Rəqsə məharətli qonaqlar gəlib Verilişə hörmətli qonaqlar gəlib Dəyərli qiymətli qonaqlar gəlib